deməli deyildinizmi? Allah sizə öyüd-nəsihət verir ki, əgər möminsinizsə, bir daha belə şeylər etməyəsiniz və Allah sizin üçün ayələrini izah edir. Allah hər şeyi biləndir, hikmət sahibidir. Möminlər arasında pis söz yaymaq istəyənləri dünyada və axirətdə şiddətli bir əzab gözləyir. Ancaq Allah bilir, siz bilməzsiniz. Əgər Allahın sizə neyməti və mərhəməti olmasaydı, Allah şəfqətli, rəhmli olmasaydı, halınız necə olardı? Ey iman gətirənlər, şeytanın yolunu tutub getməyin. Kim şeytanın getdiyi yolla getsə, o çirkin, pis işlər görməyi, zina etməyi, yalan danışmağı, özgələrə böhtan atmağı əmr edər. Əgər Allahın sizə neyməti və mərhəməti olmasaydı, sizdən heç kəs heç vaxt pak olmazdı. Lakin Allah dilədiyini pak edər. Allah eşidəndir, biləndir. Aranızda olan fəzilət və sərvət sahibləri, qohum-əqrabaya, miskinlərə və Allah yolunda hicrət edənlərə heç bir şey verməyəcəklərinə and içməsinlər. Əff edib cəzalandırmaqdan vaz keçsinlər. Məyər siz Allahın sizi bağışlamağını istəmirsiniz, Allah bağışlayandır, rəhmedəndir. Zinadan xəbəri olmayan namuslu, ismətli, mömin qadınları zinada ittiham edənlər dünyada və axirətdə lənətə düçar olarlar. Onları çox böyük bir əzab gözləyir. Qiyamət günü dilləri, əlləri və ayaqları etdikləri əməllər barəsində onların əleyhinə şəhadət verəcəkdir. O gün Allah onların cəzasını layiqincə verəcək və onlar Allahın açıq-aşkar bir haqq olduğunu biləcəklər. Murdar qadınlar murdar kişilərə, murdar kişilər isə murdar qadınlara, eləcə də təmiz qadınlar təmiz kişilərə, təmiz kişilər də təmiz qadınlara layiqdilər. Bunlar onların, münafiqlərin dediklərindən uzaqdılar. Onları bağışlanma və tükənməz ruzi gözləyir. Ey iman gətirənlər! Başqalarının evlərinə sahiblərindən icazə almadan və onlara salam vermədən girməyin. Bu, sizin üçün daha yaxşıdır. Bəlkə düşünüb anlayasınız. Əgər orada heç kəsi tapmasanız, sizə icazə verilməyənə dək içəri girməyin. Sizə geri dönün deyilsə, geri dönün. Bu, Allahın yanında sizin üçün daha təmiz bir davranışdır. Allah nə etdiklərinizi biləndir. İçərisində əşyanız olan qeyri-məskun evlərə daxil olmaq, sizin üçün günah deyildir. Allah sizin aşkar etdiklərinizi də, gizli saxladıqlarınızı da bilir. Ya Rəsulum, mömin kimsələrə de ki, gözlərini haram edilmiş şeylərdən çevirsinlər, ayıb yerlərini qorusunlar. Bu, onlar üçün daha yaxşıdır. Şübhəsiz ki, Allah onların nə etdiklərindən xəbərdardır. Mömin qadınlara de ki, gözlərini haram buyurulmuş şeylərdən çevirsinlər, naməhrəmə baxmasınlar, ayıb yerlərini qorusunlar, öz-özlüyündə görünən istisna olmaqla zinətlərini göstərməsinlər, baş örtüklərini yaxalarının üstünə çəksinlər, zinət yerlərini ərlərindən, yaxud öz atalarından, ərlərinin atalarından, öz oğullarından, ərlərinin oğullarından, öz qardaşlarından, qardaşlarının oğullarından, yaxud bacılarının oğullarından, yaxud öz müsəlman qadınlarından, yaxud sahib olduqları müşrik cariyələrdən, yaxud kişiliyi qalmamış xidmətçilərdən, yaxud qadınların məhrəm yerlərini hələ anlamayan uşaqlardan başqasına göstərməsinlər. Gizlətdikləri bəzək şeylərini göstərmək üçün ayaqlarını yerə vurmasınlar. Ey möminlər, hamınız Allaha tövbə edin ki, nicat tapasınız. Aranızda olan subay kişiləri və ərsiz qadınları, əməli salih kölə və cariyələrinizi evləndirin. Əgər onlar yoxsuldularsa, Allah öz lütfi ilə onları dövlətli edər. Allah lütfi genişdir, hər şeyi biləndir. Evlənməyə qüvvəsi çatmayanlar, Allah öz lütfi ilə onlara dövlət verənə qədər iffətlərini qoruyub saxlasınlar. Kölələrinizdən mükatəbə etmək istəyənlərlə, əgər onlarda bir xeyir, müqavilədəki şərtlərin yerinə yetirilməsi üçün qüdrət görürsünüzsə, mükatəbə edin, onlara Allahın sizə verdiyi maldan verin. Əgər cariyələriniz ismətlərini qoruyub saxlamaq istəsələr, fani dünya malı əldə etmək xatirinə onları zinaya məcbur etməyin. Kim onları məcbur edərsə, onların bu məcburiyyətindən sonra əlbəttə Allah bağışlayar, rəhm edər. Həqiqətən biz sizə açıq-aşkar ayələr, sizdən əvvəl gəlib gedənlər barəsində məsəllər və müttəqillər üçün öyüd nəsihət nazil etdik. Allah göylərin və yerin nurudur. Onun nuru, içində çıraq olan bir taxçıya, çıraqdana bənzər.
Taxçadakı o çıraq bir qəndilin içindədir. O qəndil isə sanki parlaq bir ulduzdur. O çıraq nə şərqdə, nə də qərbdə olan mübarək bir zeytun ağacından yandırılır. Onun, zeytun ağacının yağı özünə od toxunmasa da sanki işıq saçır. O, nur üstündə nurdur. Allah dilədiyini öz nuruna qovuşdurur. Allah anlaya bilsinlər deyə insanlar üçün misallar çəkir. Allah hər şeyi biləndir. Həmin taxça və çıraq Allahın tikilib ucaldılmasına və öz adının zikr edilməsinə izin verdiyi o evlərdədir ki, orada səhər-axşam onu təqdis edib şəninə təriflər deyərlər. O kəslər ki, nə ticarət, nə alış-veriş onları Allahı zikr etməkdən, namaz qılmaqdan və zəkat verməkdən yayındırmaz. Onlar qəlblərin və gözlərin haldan hala düşəcəyi bir gündən qorxarlar. Allah onlara etdikləri əməllərin ən gözəl mükafatını versin. Onlara olan lütfünü artırsın. Allah dilədiyinə saysız-hesabsız ruzi verər. Kafirlərin əməlləri uçsuz-bucaqsız çöldəki ilğıma bənzər ki, susuzluqdan ürəyi yanan onu su bilər. Nəhayət, gəlib ona yetişdiyi zaman onun heç nə olduğunu görər. O, öz əməlinin yanında ancaq Allahın cəzasını tapar. Allah da onun cəzasını layiqincə verər. Allah tezliklə haqq hesab çəkəndir. Yaxud onların əməlləri zəngin dənizin zülmətinə bənzər. Onu bir dalğa, o dalğanın üstündən bir dalğa, onun da üstündən bir bulud, zülmət üstündən zülmət örtər. O, əlini çıxartdıqda, hardasa onu görməz. Allah bir kəsə nur bəxş etməsə, onun nuru olmaz. Məyər göylərdə və yerdə olanların, qanadlarını açıb uçan quşların, Allahı təqdis edib, şəninə təriflər dediklərini görmürsənmi? Allah onlardan hər birinin duasını, şükür sənasını bilir. Allah onların nə etdiklərini layiqincə biləndir. Göylərin və yerin hökmü Allahındır. Axır dönüş də Allahadır. Məyər görmürsənmi ki, Allah buludları qovar, sonra onları bir araya toplayar, sonra da üst-üstə yığıb topa halına salar və görürsən ki, o buludların arasından yağmur çıxar. Sonra Allah göydən dağlar kimi çox və böyük dolu yağdırar. Sonra da onunla istədiyini bəlaya düçar edər. İstədiyindən də onu sovuşdurar. Buludların şimşəyinin parıltısı az qala gözləri kör edər. Allah gecəni gündüzə, gündüzü də geciyə çevirər. Həqiqətən bunda bəsirət sahibləri üçün bir ibrət vardır. Allah hər heyvanı, canlını bir sudan yaratmışdır. Onların bəzisi qarnı üstə sürünür, bəzisi iki, bəzisi isə dörd ayaq üstündə gəzir. Allah istədiyini yaradır. Həqiqətən Allah hər şeyə qadirdir. Həqiqətən biz açıq-aydın ayələr nazil etdik. Allah dilədiyini doğru yola yönəldər. Münafiqlər Allaha, Peyğəmbərə iman gətirdik, itayət etdik deyər. Bundan sonra isə onlardan bir dəstə üç çevirər. Belələri mömin deyirlər. Münafiqlər aralarında hökm etmək üçün Allahın və Peyğəmbərinin yanına çağırıldıqda, onlardan bir dəstə dərhal üz çevirər. Əgər haqq onların tərəfində olsa, itayət edib onun yanına gələrlər. Onların qəlblərində mərəz mi var? Yaxud Allahın və Peyğəmbərinin onlara cövr, haqsızlıq edəcəklərindən qorxurlar? Xeyr, onlar özləri zülümkardılar.